22 iyul Rumıniyada yeni yetmələr arasında Avropa çempionatında 50 kilo çəki dərəcəsində Sübhan Energizer Babayev Türkiyə ilə Ahmet Yılmaz'la qarşılaşdı. İlk raundu Babayev agresiv başlayır. Rəqibini kanatlara sıxaraq gülləliyir. Növbəti anda Yılmaz hücuma keçir və Babayev onu tanış kombinasiyayla qarşılayır. Yılmaz borcunu o saat qaytarır. İkinci raundu Sübhan sol xuqla rəqibini silkəliyir və ardınca sniper ateşi ilə tək sağ zərbə ilə daha çox yerlədir. Knockdown. Türkiyəli amansız idi və ara sıra zərbələrini çatdırır. Energizer isə zərbə mübadiləsindən qaçmır. Nəticədə Sübhan Babayev hakimlərin yekdillə qərarı ilə qələbə qazanır və növbəti mərhələyə çıxır.